Çünkü ben 103'e yığmalı oldum. Benim kabağımı kesmiştiler. Özü kolumdan tutup kabinete aparmak istediler ki keçek kabinete göre ne deyirsən sən. Gördüler daha 103'e yığıram. Ona göre el çektiler. Koronavirus pandemiyasının geniş vüsət aldığı bu dövrdə maska və əlcəkdən istifadə edib sosial məsafəni saxlamaqla insanlar özlərini virustan qoruyurlar. Lakin bu video görüntülərdə görünür ki, Sumqayıt şəhərində yerləşən Gold Qayalı mağazasında alıcılardan maska taxılması tələb edilsə də işçi heyəti buna əməl etmir. Həmin görüntüləri təqdim edirik. Ne oldu bəs? Nəsiz taxdın? Hani o kardeş? Maskanı tak kardeş. Maskanı tak. Siz de burada işliyorsunuz. Maskanı takın. Takın maskanı. Takın. Bu dükkana maskasız içeri bırakmıyorlar. Ve bana da dediler ki maska takmasan içeri olmaz. Ben de gittim maska aldım ve içeri girdim. Girəndən sonra baxdım ki, işçilər maskasızdır. Yəni, mənim özümü maskasız bıraxmırlar içəri, amma öz işçiləri maskasızdır. Və iradımı bildirdim ki, niyə beləncə nədir də? Yəni, siz niyə maska taxmamışsınız? Taxın. Mənə yola verdilər, belə yüngül bari. Dedilər ki, hə, sən taxarıq, yaxşı indi, karası qoymuşuq, götürüb taxarıq. Yəni, dükkandan çıxanda gördüm ki, hələ də taxmayıblar. Bir də xahiş elədim, dedi ki, ürəyimiz sıxılır, taxmırıq. Mağazanın mühafizə xidməti vətəndaşdan çəkiliş etdiyinə görə telefonu zorla almaq istəyib. Qapıda, yəni çıxışda mənim qabağımı kəsdilər bir 6-7 nəfər. 6-7 nəfər kəsdilər qabağımı ki, telefonu ver bura. Dedim ki, başa düşmədim, telefonu kim, sən kimsən ki, mən nəsən? Mən burada mühafizə rəisiyəm, nə bilim, nəyəm. Pozlayırsan bu dəqiqə, siz qələt eləmirsiniz, çəkmişsiniz məni, nə bilim, nə, nə. İndi,